teşekkür ederim. Çok sağ olun mənim söz verdiğinizə görə. Həkim yazıcıyam. Əslində qalsa çoxları mən həkim kimi, çoxları yazıcı kimi tanıyır. Ama aslında qalsa ədəbiyyatda 90-cı illərdə gəlmişəm. Tibb Üniversitetinin ikinci kursunda üç şeirlərimlə qəzetlərdə mətbuatda çıxışlar eləmişəm. Və iki şeirlər kitabım işıq üzü görübdür. Bundan əlavə iki il COVID xəstəxanalarında çalışmışam. Məni COVID həkim kimi də tanıyırlar, bir qəhrəman həkim kimi də tanıyırlar. Bir söz də demək istəyirəm. Mənim ikinci ildir bu Şuşa torpağını ayaq basıram. Mənim üçün çox əzizdir. Birinci dəfə ayaq basanda çox həyəcanlandım. Ona görə ki, mənim həyat yoldaşım, uşaqlarımın atası birinci Qarabağ müharibəsi iştirakçısıdır, qazidir. 4 il bu torpaqlarda vuruşub, yaralanıb, mühasirəyə düşüb, yoldaşlarını qəhrəmancasına çıxardı mühasirədən. Mənim üçün o qəhrəmandır. Mən bir şeirimi deyəcəm, düzdür ona aid deyil, 90-cı illərdə yazdığım şeirlərdir. Günləri günlərə düz calayanda görürəm ömrümdən çox illər keçib. Ömrün gənclik çağı, cavanlıq çağı, əfsus gözü yaşlı fəsillə keçib. Mən qanat düzəltdim, uçmaq istədim, fələk öz oxunu vurdu qolumdan. Ovçu nişan aldı, qaçmaq istədim, baxdım ki qan damır qanadlarımdan. Yaralı ceyran tək qəlbim inlədi, mənim körpə qəlbim kimə neylədi, fələyin... Gözündə qarxışa gəldim, gözümdən illərlə yaş tükənmədi. Amansız fələyin yazısı ağır, baharda yazımı qışa döndərdi. Söylədim dostları köməyə çağır, düşməni dostluğa mənə göndərdi. Yaşadım, bilmədim düşmənim çoxmuş. Qəlbimi süfrə tək, mən açıq qoydum. Sən demə əlimin heç duzu yoxmuş. Döyülüb süfrəmlə qovulan oldum. Arzu edirəm ki, heç kim süfrəsindən döyülüb qovulmasın. Sağ olun, var olun. Təşəkkürlər Məlahət xanım. Dəyərli dostlar, deməli